İnsanlar tərəfindən ən çox müraciət edilən məsələlərdən biri də çoxuşaqlı anaların hansı yaşda pensiyaya çıxacağı ilə bağlı suallardır. Qanunvericiyə müvafiq olaraq, 5 övladı olan qadınların onlar üçün müəyyən olunmuş normal yaş həddindən 5 il erkən pensiya üçün müraciət etmək hüququ var. Qadınların pensiya yaşı 30 iyun 2021-ci il tarixə kimi 62 yaş olduğunu nəzərə alsaq, deməli həmin tarixə kimi bu sayda övladı olan qadınların 57 yaşı tamam olduğu dövrdən pensiya üçün müraciət edə bilər. Hər uşağa görə pensiya yaşının 1 il azaldığını nəzərə alsaq, 6 uşaqlı analar 56 yaşda, 7 uşaqlı analar müvafiq olaraq 55 yaşda bu hüququ əldə edə bilirlər. Staj və pensiya kapitalı şərtini ödəyənlər əmək pensiyası ilə, şərtləri ödəməyənlər sosial müavinətlə təmin olunur.